Bacana prezi, Sahil Babayev biz şehid ailelerini, elinleri evini yıxır, acından öldürür, camata saxta pensiyalar asır. Ama benim kanunu pensiyamı götürüp keçirdi. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevdən şikayetçi olan Ağdam rayonundan məcburi köçkün hal-hazırda da Bərdə rayonu 866 sayılı qəsəbə sakini Qurbanov Fətəli Qismətoğlu ikinci qrup əlildir. Uzun illərdə asma xəstəliyindən əziyyət çəkir, ildə iki dəfə müalicə alır. Şikayetçi Hürriyyət TV vasitəsilə iddia edir ki, Nazir Sahil Babayev onun əvvəlcə sosial yardımını dayandırmış, daha sonra ikinci qrup əlilik üzrə 10 ildə aldığı təqaüdünü kəsmişdir. Azərbaycanda 130 manat əlilik təqaüdü ilə 3 az yaşlı körpəsini saxlamağa çox çətinlik çəkən xəstə vətəndaşın ümid yeri kimi baxdığı təqaüdün nədən kəsilməsi səbəbini şikayətçinin özündən eşidək. Adam rəyin məzburu köçkünü Qurban Ülfət Əli Qismətoğlu Bərdə rayonunda 866 nömrəli qəsəbədə qalılam. Özüm ikinci qrup əliləm, asma xəstəliyindən uzun müddətdir, 10 ilə yaxındır ki, mən əziyyət çəkirəm. İndi mənim burada müraciətim Azərbaycan Respublikasının prezidentinə və Vista prezidenti Mehriban xanımadır. Mənim müraciətim Azərbaycan Respublikasının Sosial Müdafiə Naziri Sahil Babayevədir. Mənim burada müraciətim adamın deputatı Bəxtiyar Əliyevədir. Mənim müraciətimi ona bildirmək istəyirəm ki, cənab prezident, hörmətli Mehriban xanım, mən uzun müddətli asma xəstəliyindən əziyyət çəkirdim. 2003-dən bəri asma xəstəliyi əsgəri, 2002-də əsgəriyə getmişəm. 2003-də mən asma xəstəliyi tapmışam. 2004-də kimi hərbidə olmuşam. Orada Füzulidə Əhməd Vəli hospitalında yatmışam. Ondan sonra mən əsgərdən gələndən sonra Mehriban xanımın və prezidentin göstərişi ilə mən pensiya çıxmışdım. İndi də 10 ilim mənim 2020-də tamam oldu. Mən də hər il Sevaşka xəstəxanasında, Respublikasında, Əmək və Müharibə Veteranlar xəstəxanalarında da yatsam da 8 il Sevaşka xəstəxanasında yatmışam. 5 ilə yaxın Əmək və Müharibə Veteranlar xəstəxanasında Mərdəkanda yatmışam, Respublikanskida yatmışam, Bərdədə yatmışam, Ağdamda yatmışam. İndi də axırıncı dəfə bir həftə bundan mən Ağdam xəstəxanasından baş həkim Elxan həkimin tapşırığı əsasında mən Ağdamda terapiyada yatmışam. Bu da mənim epikrizlərim. Deməli 2020-nin 12-ci ayının 3-cü günündən mən xəstəxanadan çıxdım. Oradan sonra mən getdim 2020-nin 12-ci ayın 4-cü günü mən Ağdamda təmsiyədən keçdim və mən təmsiyədən keçəndən sonra deyirəm, heç bir problem yoxdur, Sahil Babayevin işçiləri və Ağdamın baş həkimi. Deyirlər ki, heç bir problem yoxdur, sən təmsiyədən keçdin, ağır xəstəsən. İndi danışa bilmirəm, gücün özü danışıram, mən asma xəstəyəm, asma bronxit yox, mən asmatikəm. Yəni, ən ağır dərəcədə olan bir xəstəyəm, müxtəlif xəstəliklərdən əziyyət çəkirəm. Cənab prezident, mənimiz olsun ki, bizim şikayətlərimizi və hətta Azərbaycanın Vista prezidentinin və göstəri və tapşırığı əsasında mən onu mən pensiya alırdım. Yəni, Mehriban xanımın göstərisi ilə mən devlət xəstəxanalarında müalicə alırdım və mənim pensiya çıxartmışdı. İndi Sahil Babayev Mehriban xanımın mənə etdiyi köməklərini ləğv etdi. Dedi ki, sən Ağdamda yatdığın xəstəxanada epikrizin yararsızdır. Sən başda yatmasan. Mən də bundan qabaqda cənab prezident müraciətlər elədim. Mən Səhiyyə Naziri Oktay Şirəliyev cənablarına, mən müraciət etdim tibbin rəhbəri Ramin Bayramlıya ki, mən gene də öz yatdığım xəstəxanada, Semaşqada və az yerin üstündə mən yerindən yerin müalicə aldım. Ona görə də mənə məktub gəldi ki, siz burada müalicə ola bilməzsiniz, buradakı olan xəstələrin hamısı COVID-dir, siz də asma xəstəsiniz, sizə burada olmaz. Bir sözlə, məni devlət xəstəxanada yata bilmədim, məcbur oldum, getdim Ağdam xəstəxanasında terapiyada yatdım və orada da 13 gün yatandan sonra gəldim, o 15-ci günü təmsiyədən keçdim. Deməli, 13 gün tamam oldu, xəstəxanadan çıxdım, birisi günə getdim, təmsiyədə 4-cü günü keçdim. İndi də Sahil Babayev mənim bundan da qabaq da dəfələrlə mənim müraciətlərim olmuşdu, şikayətlərim olmuşdu, cənab prezident
Sahil Babayev mənim sosialıma da dayanmamışdı. Ondan sonra müraciət və şikayətlər edəndən sonra Sahil Babayevin bu yaratmaq işçilərinin bu səhlənkarlığını deməli mən üzə çıxartdım, ifşa eləyəndən sonra Sahil Babayevlə Fazil Talıplı mənlə qəsdi qərəzli yerə etdilər. İndi mənim yenə də buradan müraciətim sizədir ki, cavab verirsiniz. Mən ikinci qrup əlindən şəhid evladıyım, 3-3 yaşlı evlatlarım var. Deməli, Sahil Babayev mənlə şəxsi qərəzli edir. Çünki mən ondan sizə dəfələrlə şikayət etdiyimə görə mənlə şəxsi bir gün mənim sosial yardımımı kəsir, bir 5 aydan sonra mənim pensiyamı kəsir. Ümumiyyətcə bu adam mənlə şəxsi qərəzli edir. Cənab prezident, mən bu ölkənin vətəndaşıyam, bir şəhid evladıyam, ikinci qrup əlinə vətən yolunda canımı qoymuşam, atamı şəhid vermişəm. Ölkə başçısının şəhid və qazi ailələrinə qayğı və diqqətin göstərilməsi üçün verdiyi sərəncamların yerlərdə dövlət məmurlarının icra etməməsi, öz vəzifə və səlahiyyətlərindən sui-istifadə etməsi halları ilə nazirlər prezidentin siyasətinə qarşı çıxır, deyən şikayətçi nazir Sahil Babayevin istifasını tələb etməkdə israrlıdır. Deyin görüm Sahil Babayev bu ölkə üçün nə qədər. Sahil Babayev bu ölkə üçün mən onu deyə bilərəm ki, bütün vətəndaşların sosialını, pensiyasını, yardımını kəsir, bu milləti sizin üstünüzə qaldırır və Mehriban xanımın üstünə qaldırır. Bu milləti Sahil Babayev doğruyubdur. Mən də sizdən artıq dərəcədə xahiş edirəm ki, məni Sahil Babayev elə bir günə qoyub ki, elə bir cəza verib ki, mən ki, evimdə otura bilmirəm, uşağımın üzünə baxa bilmirəm, pensiyam kəsilibdir. İndi də mən tələb eləsəm də mənim hələ ki şikayətlərimə baxmırlar. Hətta Mehriban xanımın göstərişi ilə ma pensiya kəsilib 10 il bundan qabaq. O pensiyamı Sahil Babayev kəsibdir. Azərbaycan vətəndaşına intina edirəm. Məni Azərbaycan vətəndaşından intina edirəm. Məni başqa bir ölkəyə yollayın. Mən istəmirəm. Hökumət də mənə ev verib, bu evi də qaytarıb verirəm. Sahil Babayev sağ verirəm. Mənim bu Azərbaycan vətəndaşına imtina edirəm, mən o haqda köməkli eləyin, mən bu vətəndaşlığından imtina eləyib və bizi o günə, o vəziyyətə gətirib ki, cənab prezident, bu xalqı, bu milləti sizin üstünüzə qaldırır, amma biz də ki, elə bir vətəndaşıq ki, biz prezidentimiz deyirik, yaxşı prezidentdir, amma bunun məmurları bizim qanımızı içir. Sahil Babayev bir yaratmaq bir insandır. Sahil Babayev bu vəzifəyə gələndən gəlir, bu millətin hamısını sizin üstünüzə qaldırıb. Bu bizim xalqın düşmənidir Sahil Babayev. Sahil Babayev, sən bu xalqın düşmənisən. Mən buradan sənə etiraz edirəm ki, sən istifa ver. Sahil Babayev, istifa. Mən sənə deyirəm ki, Sahil Babayev istifa, mən yox onu minlərlə insanlar, bərdəlilər, adamlar, yerlilər, hamı sənin istifanı istəyir. Sahil Babayev, sən bu vəzifədən get, istifa verdik biz sənə. Biz istəmirik səni. Cənab prezident, mən hörmətli Mehriban xanım və mən adamın deputatı Bəxtiyar Əliyev cənablarına. Mən buradan müraciət edirəm ki, mənə köməkli edin, mən Azərbaycan vətəndaşlığından imtina edirəm, məni Türk vətəndaşlığına, məni ikinci devlət Türkiyəyə yolluyun, mən oranın vətəndaşlığıyam, mən Azərbaycan vətəndaşlığı olduğuma görə mən peşmanam və mən nifrət edirəm ki, cənab prezident, mən Azərbaycan vətəndaşıyam. Çünki bu bayraqdan yolunda, Bu millət yolunda mən də canımı qoymuşam, atam da şəhid olub. Amma gör təəssüflər olsun ki, nə bu bayrağa hörmət qoyan var, nə şəhidə hörmət qoyan var, nə şəhidin evladına hörmət qoyan var. Ona görə də mən sizdən artıq dərəcədə xahiş edirəm ki, Devlət Xəstəxanasından müraciət elədim, getdim Bakıda yata bilmədim, COVID-ə görə getdim Ağdamda yatdım. İndi də Ağdamın epikrizini Sahil Babayev imtina verir ki, sən Bakıda müasir yerlərdə yatmışsan. Sahil Babayev, sən müasir yerlərdə əgər məni yatızmaq istəyirsən, əgər mənə canın yanırsa, pulunu ver, mən gedib özəl xəstəxanalarda yaxşı müalicə alım. Əgər mənim də pensiyamı kəsimsən, mənim asmamı yerinə qaytarım. Mən sağlam birisəm, o pensiya sənə qismət olsun, mən istəmirəm. Və sənin balalarına, Sahil Babayev, qismət olsun bu pensiya, 130 manat pensiya. Mən yenə də buradan müraciət edirəm, artıq dərəcədə Azərbaycan Respublikasının prezidentinə və Ağdamın deputatı Bəxtiyar Əliyevə mən onlara da xahiş edirəm ki, mənə köməkli eləyin, ya mənim sosialımın bərpa eləsinlər, ya da mən Azərbaycan vətəndaşlığından həqiqətən çıxacam. Ölkəmizdə Qurbanov Fətəli kimi xəstə ola-ola əlilik təqaüdündən məhrum olan kasıb təbəqənin nümayəndələri nə yazıb ki, çoxluq təşkil edir. Maraqlıdır.
Sosyal medyada az qala gündəm mövzusuna çevrilmiş əhalinin sosial durumunu yaxşılaşdırmaq əvəzinə onların əlillik təqaüdlərini səbəbsiz olaraq donduran Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevin şəhid ailələrinə qarşı etdiyi bu diqqətsizliyə, bu özbaşınalığa nə vaxta qədər göz yumulacaq?